Salam hörmətli izləyicilər. Mən Orxan Fərhodsoy. Bu günləri dim yeni topludan, hərəkət oxşarlığı bölməsindən suallara baxacağıq. Maraqlı suallar var. Ətraflı yazı tələb olunan suallardır. Diqqətli olaq. Əvvəla suala keçməmişdən qabaq, gəlin oxşarlıq necə olur onun haqqında bir az söhbət eləyək. Bura A yazıram, bura B, bu tərəfə X deyirəm, bu tərəfə Y. Bu uşbuzağa görə, bu uşbuzağın oturacağı, bax bu, burada C aytimiş buzağın oturacağı böl böyük buzağın oturacağı, yəni a böl b bərabərdir. Bəyxüş buzağın bir tərəfi böl böyüyün tərəfi, yəni hamısı hamısı bir yerdə nə eləyir? x+y. Yəni x böl x+y. Və ya belə yadda saxla. Balaza böl yekə, balaza böl yekə. Yekə hamısı, yəni x+y-dir. Bunu tətbiq edib sualımızı həll edəcək. Deyir, boyu 1.6 metr olan bu adamdır. Həmin adamın da çölcəsi 8 metrdir və həmin adam işıq direyindən dirəyindən 17 metr məsafədə dayanıbdır. Çörçəyin uzunluğu 8 metr. Fənərdən yerin hündürlüyünü, yəni fənərin yerdən hündürlüyünü bu hissəni soruşur bizdən. Bu hissiyə bir dənə h deyərlər. Bəyxşi kimi böyük tərəf bölüb kiçik. Yəni h böl 1.6 bərabərdir böyük hamsa nəcedir? 25 böl balaca. Yəni 25 böl 8. Çarpaz vursaq 8 * h = 25 * 1.6. h də bərabərdir 25 * 1.6-nı bölməliyəm 8-ə. 1,80 vuraxona yazıram. Qısa gedir 2. Iki. 2-yə 25-ə vursam 50 böl 10. Bir ixtisar getdi. h-miz, yəni hündürliyimiz nə eləyəcək? 5 metr. Növbəti suala keçirəm. Bizim həllimizdir. Həllə baxaq. 5 metr. Növbəsua çörçələrin son nöqtələri yerdən olan ağacların hündürlükləri. Bu ağacın hündürlüyü 28. Bu bir ağacın hündürlüyü nədir? 8-dir. Olan çölcəsi, e, kö, kiçiyin çölcəsinin uzunluğu 2 metrik. Qrafdan çəkəyincə görüm onu bu formada. Bəyxüsualdandı. Buranın hündürlüyünü, böyüyün hündürlüyü nəcedir? 28-dir. Kiçik ağacın hündürlüyü nədir? 8-dir. Kiçiyin hündürlüyü və bunlar yerə perpendikulyar kiçiyin e, kölgəsi 2 metr. Bu bizim kölgəsi x deyək. Yəni şəkli bu şəkildə salmalıyıq da, yəni hökmətin verdiyi şəkil. Və bizdən buranı istəyir, AB arasındakı məsafəni istəyir. İndi gəlin bunu şəklin üzərində çəkək. Yenə eyni şəkildə çəkirəm belə. Böyün düz çəkək aha bu formada çəkdim. Bura 8 metr, bura da nədir? 28 metrdir. Burada 8 metrin qrafda yazıb həmin bu kiçik kölgəsi 2 metr və AB arasındakı məsafəni x deyirik. Bəyəx kimi dedik böyük böl balaza, yəni 28/8 = böyük böl, yəni x+2 böl balaza. Yəni 2 sa gedir 4-ə qalır 7/2 e, çarpaz vursam 7 vur, * 2 = 2 * x + 2 2lər 7 7 = x + 2 x də bərabərdir nəyə? 5-ə Bizdən nəyi istəyir? AB məsafəsini. AB məsafəsi nədir ə? 5 metr. AC-ni istəsə 5-in üzərinə 5-in üzərinə 2 cavabı verib yazardı. Növbəti suala keçirik. Ağacın hündürlüyünü təyin etmək üçün günəşli havada şəklə göstəririk ki, müşahidəçi ilə ağac arasında AD e, düz xətti üzərində B nöqtəsinə güzdücü qoyulubdur. Yəni bura bir güzdücü qoyulubdur. EB işıq şüası güzdücdən əks olunur, müşahidəçinin D nöqtəsində gözünə düşür. Yəni burdan işıq şüası düşür, həmin bu güzdüyə, güzdüdə də gedir müşahidəçinin gözünə düşür işıq. Və də A-dan B-yə 1.5 verilənləri gəlin yazaq. A-dan B-yə 1.5 BC, yəni bu hissənin uzunluğu neçə verilmiş ölkəmətimiz 6-dır. ABD, ABD, yəni bu bucaq alfa deyirəm, yəni bu bucaqna bu bucaq bərabərdir. Burada alfadır. A-dan D-yə e, insanın uzunluğu 1.7 metrdir. Bizdən EC-ni, bu hissəni istəyir. Bura bilənə XC. Bunları birləşdirsək 2 dənə burada elə bir düzbucaqlı üçbucaq yaranır və e, bura bir alfa dəsa bu 1.7-dir. Adamın uzunluğu 1.7. Bura alfa dəsa bura beta deyirəm. Beta alfa 90 dərəcə. Bura alfa dəsa bura da beta deyirəm. Yenə alfa beta 90 dərəcə və oxşarlılıq qurmağa çalışıram. Alfa buzağın qarşısındaçı tərəfi nədir? X Məhz məlum olan alfa bucağının qarşındakı tərəf x-dir. Mənim ölmədə nə var? Betanın qarşındakı 6 var. Yazıram. Alfanın qarşısı, yəni x böl betanın qarşısı 6. Burada mən alfanın qarşısındakı x-i betanın qarşısındakı bölmüşəmsə, bu bir s üçbucaqda balaca üçbucaqda alfanın qarşısındakı tərəfi, yəni biz dediyimiz insanın uzunluğu nədir? 1.7-dir. Bunu yazsa burada nə? Qıraxdan yazım. AD-ni, AD məsafəsi, yəni 1.7-dir. Yəni bu hissə 1.7-dir. Deməli alfa qarşısındakı x bölünsün beta qarşısı, alfa qarşısındakı bu hissə 1.7 bölünsün beta qarşısı, yəni 1, 10, 1, 10, 1, 10, vursu, səkəy, 1.5. 1.7 bölünsün nəcə? 1.5. Çarpaz vur, 1 virgül çəkək. Çarpaz vuraq. 15x = 17 * 6. Hər birini 5-ə aparıram. 5-ə özür istəyirəm. 3-ə aparıram. 5. 3-ü aparıram 6 ilə 15 qalır ki, eləyir 5x = 34. x də bərabərdir. Hər tərəfi 2-yə vururam özümlə bölmək asan olsun eləyir 10x = 68. x də bərabərdir nəyə? 6.8. Deməli bizim yc məsafəmiz, yc hündürliyimiz, yəni bu hissə nədir? 6.8. Bu suallar bu qədər. Diqqətinizə görə minnətdaram. Bəyənin, paylaşmağı unutmayın. Çalışın, şərh yazın. o'g'ilar hamniza